Nurun bir dənə xüsusiyyəti var. Bax, bu aləmi biz neylə görürük? Nurla. İşıq olmasa mən səni görə bilərəm? Görə bilmərəm. Sən məni görə bilərsən? Yox. İşığı neylə görsən? İşığı görmək üçün işığa ehtiyac var. İşığı görmək üçün işığa ehtiyac yoxdur. Hələ işığı özün görürsən. Nur öyledir. Nur həm özü nurludur, həm nuran edir. Diqqət edəsiniz. Allah deyir, bəzi insanlar var ki, bəzi möminlər var ki, qəlbi həm nurludur, həm nur saçır, əzhər. İşıq saçır. O insanla oturursun, sən də nurlanırsan, yaxşı mənada, mənəviləşirsən. Həm pakdır belə insanlar, həm paklayır. Bax, su ilə meyvə şirəsinin fərqi nədir? Meyvə şirəsi pakdır iç. Amma da aynı baltarın qana bulaşsa, meyvə şirəsini paklaya bilərsən. Paklan meyvə şirəsini tökülab belə. 50 litr, 1 ton. Ama paklanan da öyle o kanalda. Meyve şerisinden kan paklanmaz. Özü paklama paklamır. Su hem pakdan paklayır. Bakın insanlar da belədir. Bəzi insanlar yalnız elə öz paklığı özünə yetər. Adam da var paklığı o kadar çoxdur ki, bürüyüb da aləmi. Kim gəlir oturur görsən paklanır ki. 5-10 dəqiqə ilə ondan ne olur? Özü de değişir. Belə insanlar var hayatta. Belə insanlarla dost olun. Xanımlar, belə xanımların rəfiqi olun.